Gördüğünüz kimi dağına da yenə tədbirlə davam edir. Ərazinin təmizliyi məşğul olur. Bu Samir qardaşımızdır, qrupdan. Mənə Natiq amamız tanıdığınız. Yəni, məqsəd odur çəkməyi də göstərirəm ki, əraziləri qorumaq lazımdır. Qoruyaq ərazilərimizi, təmizliyimizə riayət eləyək. Əli qardaşımızdır, Allah kömək olsun. Yəni ki, əmalda göstərmək lazımdır. Yəni, danışmaqla heç də düzəlmir. Asıl odur ki, əmalla. Maşrula amandan göstərək öz işlərimizi. Yəni çəkilişimə məqsəd odur ki, maarifləndirmək. Yəni ki, su kənarlarımızı batırmayaq. Gördüyünüz gibi qardaşlarımız işləyir. Mənim alımda da kisə. Məşok. Yəni tədbirlər qoşulmuş yəni, şükür Allaha. Təbiətimizi qorumaq lazımdır qardaşlar. Yəni ki, təbiətdən ruzu götürürsə təbiəti qorumaq da vacib əmallardandır. Samir mənləndir, yəni kəndi uşaqlarımızdan. Samirdir mənim, yox, başqa heç kim gəlməyib. Yəni qrupda olanlar çox idi, yəni gələn bəzi qrupdan çıxdı, bəzi heç gəlmədi. İnşallah ki, gələn tədbirləri qoşuldu. Samir qardaş, Ali, Fuad, İmran qardaşımız. Salam, Ali. Salam, salam. Can Samir, can. Allah qardaşlar var eləsin. Təmizlər ərazini. Şükür Allah. İşlərimiz davam edir. Təbiəti qorumaq lazımdır. Təmizdir ərazini. Hamısı butulqa idi. Baxın nə qədər zibil yağmış. Biraz da Samir düşüb əlayaq. Bütün qardaşlar buradadır. Şükür Allah. Bağın təbiəti belə qorumaq lazımdır. Necə təmizdir, şükür olun. Qoruyun təbiəti.
arazi temizlendi. Hamısı butulkaydı burada.